Allah'ın adı. Elmir bala, gül bala, behruz bala, gül bala. Sizin cüz çəkilişiniz bir dəfə olub çoxdanla. İndi məndən xahiş ediblər ki, elmir bala ilə behruz balanın bir dənə cüz çəkilişini istəyirəm. Ya Allah'ın adı. Buyurun görək. Thank you.
Sağ olun, çok sağ olun. Elmir bala, gül bala, behruz bala, gül bala. Sizin ikinizin de kadınızı bu eli bala müəlliminiz alsın. Sağ olun, çok sağ olun. Süper, qəşəng. Allah sizlere can sağlığı versin. Bəli, nağranı belə ifa eləyərlər. Çok sağ olun. Allah can sağlığı versin.